Bugün günorta saatlarında Quba şəhərində rayon polis şöbəsinin əməkdaşı Mehdi Səfərəliyevin idarə etdiyi Vaz markalı və vətəndaş Rəhman Bəşirovun idarə etdiyi Devo markalı avtomobillər toqquşub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan bildirilib ki, nəticədə polis əməkdaşı ayaq nahiyəsindən yüngül xəsarət alıb. Ona ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Rayon polis şöbəsində araşdırmalar aparılır.